Salam değerli izleyicilerim, her birinizi hoş gördük. Bugün size 5 mertəbəli Minsk layihəli binanın 5-ci mertəbəsində bir otaqdan iki otağa düzəlmə tam təmirli əşyalı mənzil təqdim edəcəm. Bura mənzilin qonaq otağıdır. Gördüyünüz kimi mənzil təmirlidir. Mənzil bir otaqdan iki otağa düzəlib. Mətbəx hissəsi balkona keçirilib. Bura mənzilin mətbəxidir. Mənzil Heydər parkına baxır. Xalqlar metrosuna yaxın Laçın ticaret mərkəzi ilə üzbəyiz. Heydər parkının aşağı hissəsində yerləşir. İsti sistemi mərkəzidir. Bura mənzilin giriş hissəsidir. Mənzilin hamam otağıdır bura. Bura mənzilin yataq otağıdır. Əvvəl mətbəx olub, mətbəx isə balkona keçirilib, eyvana keçirilib və mətbəx köhnə mətbəxin yerində yataq otağı düzəldilib. Mənzil düz yol kənarıdır. Parka baxır, birbaşa parka baxır. İsti-istin mərkəzidir. Bir otaqdan iki otağa düzəlmədir. Tam təmirlidir. İstəyə uyğun olaraq mənzil həm əşyalı, həm də əşyasız satıla bilər. Qiymətini aşağıda qeyd edəcəm. Zəhmət olmasa kanalımıza like edin, abunə olun, digər videolardan xəbərdar olun.